Biz birlikdə güclüyük. Bu ifadəyə hazırda hər kəsin böyük ehtiyacı var. Amma az təminatlı və həssas kateqoriyadan olan ailələrin daha çox. Heydər Əliyev Fondu və Regional İnkişaf İctimai Birliyi də məhz bu şuarı əldə əsas tutaraq ehtiyacı olan insanlara ərzaq sovqatlarının paylanılması aksiyasını davam etdirir. Koronavirus pandemiyası ilə əlaqədar olaraq ölkədə elan olunmuş xüsusi karantin rejimində Heydər Əliyev Fondu və Regional İnkişaf İctimai Birliyi az təminatlı və xüsusi həssas qrupa aid olan ailələrə yardım sovqatı aparır. Qeyd edək ki, bugünə kimi həm mərkəzdə, həm regionlarda 100 mindən artıq ailə bu sovqatdan faydalanıb. Hal-hazırda yüklənmiş maşınlar Suraxanıya yola düşür və Suraxanında olan ailələr bu sovqatdan alacaqlar. Sovqatla dolu maşınlar həm Bakının, həm də Azərbaycanın dörd bir yanında yaşayan insanlara yardım çatdırmaq üçün tələsirlər. Qeyd edək ki, yardım aksiyasında Regional İnkişaf İctimai Birliyinin könüllüləri iştirak edir. Bugünə də kirib könüllülərin iştirakı ilə paytaxt və regionlarda 100 mindən çox ailəyə ərzaq bağlaması çatdırılıb. Baş çəkdiyimiz növbəti məkan Suraxanı rayonunun Əmircan qəsəbəsidir. Az təminatlı və həssas kateqoriyadan olan ailələr yardım üçün Heydər Əliyev Fondu və Regional İnkişaf İctimai Birliyinə müraciət etdiklərini və bir neçə gün sonra ərzaq sovqatı aldıqlarını deyirlər. Düzdür, bu sovqat onların ərzaq tələbatını ödüyür, amma vətəndaş daha çox dövlətin onlara göstərdiyi mənəvi diqqət və qayğıdan razılıq edir. Yoldaşım xəstə olduğuna görə ikinci qrup əlildi, həm də veterandı. Yoldaşıma görə müraciət eləmişdim. Həmin müraciətdən elə bir ki, iki gün sonra yardım gətirdilər. Çox sağ olun. Pensiyadayım. Mən müraciət eləmişəm Heydər Əliyev Fonduna. Mən tək yaşayıram, yaşlı adamam. Mənə kömək olsun. Çox sağ olun ki, gəldiniz, kömək elədiniz. Allah razı olsun. Heydər Əliyev Fonduna da çox minnətdarlığımızı bildiririk. Ərzaq sovqatı ilə yanaşı könüllülər də vətəndaşlara pandemiya ilə mübarizədə dövlətin həyata keçirdiyi qabaqlayıcı və preventiv tədbirlər, şəxsi gigiyena qaydaları, sosial təcrid olmanın vacibliyi barədə məlumatlar verir, müxtəlif maarifləndirici materialların yer aldığı bukletlər paylayırlar. Bura paytaxtda fəaliyyət göstərən və zavod çörəyi istehsal edən sexlərdən biridir. Çörəyin necə və hansı şəraitdə hazırlanmasını işıqlandırmaq istəsək də qapı üzümüzə açılmadı. Bununla bağlı bir qədər sonra danışacağıq. Qeyd edək ki, alimlərin son araşdırmasına görə hazırda sürətlə yayılmağa davam edən koronavirusun müxtəlif səthlərdə qalma müddəti 8 saatdan 5 günə qədərdir. Ən az rezin əlcəkdə, ən çox isə plastik qab üzərində yaşaya bilən virusa insanların bu müddət ərzində yoluxma riski böyükdür. Bəs gündəlik qida rasionumuzun əsas hissəsinə çevrilən çörək vasitəsilə necə? Amma çörək metal deyil, nə də şüşə deyil, bunun üzərində qala bilər və o təkcə qida ilə çörəyi qida kimi qəbul elətdə də yoluxa bilər. Ona görə də çörək yaxşı olar ki, qablaşdırılsın, kağız paketlərdən mi, ya selofan paketlərdən mi, o saat, o cürə satılsın. Çörək istehsalı zamanı, çörək istehsalına məşğul olan adamlar şəxsi gigiyena qaydalarını xüsusən əməl eləməlidirlər. Bu baxımdan dan yeri sökülməmiş, üst tutduq paytaxt ərazisində fəaliyyət göstərən çörək sexlərinə. Sexlərin yerini tapmaq isə çörək daşıyan avtomobillərin sayəsində elə də çətin olmadı. Zavod çörəyi istehsal edən sexlərə çatar çatmaz, bizi açıq hava altında qablaşdırılmamış çörəklər qarşıladı. İçərdəki vəziyyət elə də ürəkaçan deyildi. Bu çörəkləri mağazaya çatdıran avtomobillər də sexdən geri qalmırdı. Bu azmış kimi çörəklərin daşındığı avtomobillər də demək olar ki, natəmiz vəziyyətdədir. Elə bu gördüyünüz avtomobildəki çirk natəmizliyin bariz nümunəsidir. Buradakı çəkilişin davamını digər sexlərdə aparmağa çalışdıq. Ancaq sex sahiblərinin göstərişi ilə həmin məkanlarda çəkiliş aparmağa icazə verilmədi. Biz də elə çöldəki vəziyyəti sizə göstəririk. Bütün bu neqativliyin fonunda işinə məsuliyyətlə yanaşan görəndə əziyyətimizin yerdə qalmayacağına ümidimiz 1-5 artdı. Əlcək, maska və şaxı sınmamış ağ xalat geyinərək çörəyi maşına yükləyən işçi.
Salam qardaşım. İşiniz sağlamında olsun. Bizə maraqlıdır ki, bu çörəklər qablaşdırılıb, amma bu çörəklər qablaşdırılmayıb. Onlar səbəb odur ki, tükanın özündən əsasən qablaşdırılır da tükanın özündə. Yəni bunlar tükan əvvəlcədən qablaşdırılmış formada sifariş verir. Sifariş verir, onlar da özü qablaşdırır. Ayarı qablaşdırma, qablaşdırma deyil. O açıq deməkdir. Onu mütləq bütöv qablaşdırmaq lazımdır. İndi bu təkcə bu kampaniya xatirinə deyil ki, koronavirus var deyə olmasın da, bu həmişə qoy belə olsun, qablaşdırılsın, açıq çörək satışı olmasın. Yəni bu bir növ gigiyena qaydasıdır. Təkcə koronavirus yox, digər bakterial infeksiyalarda onunla yoluxma ehtimalı var. Çörək tək qida deyil, bolluğun rifahın rəmzidir. Gəlin bu rifahımızı koronavirusa qurban verməyək. 2019-cu ildə Hesablama Palatası 47 audit və 6 analitik fəaliyyət həyata keçirib. Bunu Palatanın sədri Vüqar Gülməmmədov, Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsində hesabatında bildirdi. Onun sözlərinə görə, ötən illə müqayisədə nəzarət tədbirlərinin və aşkarlanan nöqsanların sayı azalıb. 2019-cu ildə Hesablama Palatasının auditorları tərəfindən 561 sayda nöqsan müəyyən edilmişdir ki, bu, hər bir artı orta hesabla 13,1 nöqsan deməkdir. Əvvəlki illərlə müqayisədə nəzarət tədbirlərinin sayı 18,9%, nöqsanların sayı isə 21,4% azalmış. Nəticədə 2018-ci illə müqayisədə bir tədbirə düşən nöqsan sayının azalma təqribən 3% həcmində təşkil etmişdir. Maliyyə və uyğunluq auditi nəticələri göstərdi ki, əvvəlki illərdə olduğu kimi, əsas pozuntular, büdcə qanunvericiliyi, dövlət satın almaları, dövlət əsaslı vəsait qoyuluşları kimi sahələrdə, eləcə də mühasibat çotu və hesabatlıqla bağlı pozuntular üstünlük təşkil edir. Vüqar Gülməmmədov dedi ki, 2019-cu ildə Azərbaycanda büdcə xərclərinin bir hissəsi qanuna uyğun şəkildə icra edilsə də, onlar müəyyən meyarlar üzrə səmərəsiz xərclər hesab olunur. Biz il ərzində ayrılan vəsaitin vaxtında istifadə edilməməsi, tələbatdan artıq malların alınması və uzun müddət anbarlarda istifadəsiz qalması, daha az xərclə alına biləcək alış və xidmətlərin həyata keçirilməməsi, dövlət vəsaitinin istifadəsi zamanı dövlət alışları üzrə bağlanmış müqavilələrin münasib şərtlərinin seçilməməsi, dövlət proqramlarında müəyyən edilmiş hədəflərə nail olunmaması və ya qismən nail olunması və s. aid etmişik. Palata sədri məlumat verdi ki, 2019-cu ildə Hesablama Palatası 5 nəzarət tədbiri üzrə müəyyən etdiyi qanun pozuntularına dair materialları prokurorluq orqanlarına təqdim edib. Bunlar əsasən dövlət satın almaları ilə bağlı qanunvericiliyin pozulması hallarıdır. Vüqar Gülməmmədovun sözlərinə görə qanunvericilikdə səmərəsiz xərclər anlayışı olmadığından Hesablama Palatası çətinliklərlə üzləşir. Bu qanunvericiliklə tanınmalıdır ki, sabah kimisə bundan ittiham edə bilər ki, sən qeyri-effektiv planlaşdırmısan. Qeyri-effektiv planlaşmağa görə bu qədər artıq itkilərə yol verilib və bundan ötürü inzibati cinayət məsuliyyəti. Bu da yoxdur. Biz indi bayaq qeyd etdiyimiz səmərəsiz xərclərlə bağlı 75 milyon manatdır. Bəlkə də bu rəqəm daha çoxdur. Bu rəqəmi sübut etmək lazımdır, qarşı tərəfə də. Sübut etmək üçün meyar olmalıdır. Meyar olmasa, mən məntiqə söykənib söz fikir deyə bilərəm. Digər ölkələrin beynəlxalq təcrübədə, metodologiyada istifadə edilər. Hal-hazırda sizə təqdim olunan 75 milyonla bağlı. Məsələ də bu, digər ölkələrin təcrübəsindən götürüb özümüzə məntiqə uyğun hesablamalar aparmış. Mən sizə deyim ki, Rusiyada belə xərclər dövlət büdcəsində bərpa kimi gedir, əlimənim. Amma biz bu vəsaiti bərpa edə bilmərik. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsi hesabatı məqbul hesab etdi. Hesablama Palatasının sədri mayın 1-də Milli Məclisin plenar iclasında deputatlar qarşısında çıxış edəcək. Sizin tapşırığınızla yerlərdə yaşı 65-dən yuxarı olan vətəndaşlara, həmçinin imtiyazlı ailələrə ərzaq yardımının verilməsi, 100 minlərlə işsiz və az təminatlı insana 190 manat məbləğində birdəfəli ödənişin edilməsi, 10 minlərlə ictimai iş yerinin yaradılması sübut edir ki, sizin yürütdüyünüz siyasətin mərkəzində Azərbaycan vətəndaşı və onun rifahı dayanır.
Bu fikirlər Füzulidən Zakir Muxtarovun prezidentə yazdığı təşəkkür məktubunda əks olunub. Növbəti belə bir məktubu isə Salyandan Nilufər Bəşirova yazıb. Məktubda qeyd edib ki, xalqına daim arxa dayaq bir prezidentin olması qürur vericidir. Belə çətin günlərdə maddi və mənəvi dəstəyiniz üçün mən şəxsən öz adımdan və işlədiyim Salyan rayon Artaban kənd tam orta məktəbinin kollektivi adından sizə dərin minnətdarlığımı bildirirəm. Birliyimiz və sizin uğurlu fəaliyyətiniz daim olsun. Oğuz rayonu Xaçmaz kənd sakini Zaur Əzizov isə məktubunda belə yazıb. Koronavirus pandemiyasının dünyanı ağuşuna aldığı bir vaxtda siz yenə də bizimləsiz. İnsanların sağlamlığını qorumaq üçün ölkəmizdə xüsusi karantin rejimi tətbiq etdiniz. Biz yaxşı başa düşürük ki, sağlam qalmaq üçün özümüzü müvəqqəti olaraq təcrid etməliyik. Evdə qalmalıyıq ki, normal həyatımıza sağlam dönək. Bu çətin dönəmdə əhalinin həssas qrupuna aid insanlara göstərdiyiniz dəstəyə görə sizə minnətdarıq. Məktubların məzmununa nəzər salsaq görərik ki, vətəndaşlar dövlət tərəfindən pandemiyaya qarşı görülən qabaqlayıcı tədbirlərdən, yerində və zamanında atılan addımlardan razıdırlar.